Sumqayıtda bir çox yerdə yenilənmə işləri aparılıb, yeni müəssisələrin açılışı olub. Elə buraxışımızın əvvəlində qeyd elədiyi ölkə başçısı həmin müəssisələrinin açılışlarında və təmir olunan ərazilərdə oldu. Yenilənən yerlərdən biri də Sumqayıtın Şəhidlər xiyabanıdır. Xiyabanda hansı işlər görülüb, əməkdaşlarımız da ərazidə olublar, süjetimiz var. Azərbaycanın 513 cəngavəri Sumqayıt Şəhidlər Xiyabanında uyuyur. 1992-ci ildə salınan xiyaban əsaslı şəkildə təmir olunub, kompleksdə yenidən qurma işləri aparılıb. Xiyabanda yaşıllıq örtüyü salınıb, işıqlandırma sistemi müasirləşdirilib, fontan kompleksi inşa edilib, ərazi isə genişləndirilərək 1,2 hektara çatdırılıb. Xiyabanın giriş hissəsində Qalib Əsgər abidəsi ucaldılıb ki, hansı ki bu abidənin uzunluğu 30 metr təşkil edir. Vətən müharibəsi şəhidlərin əziz xatirəsini yad eləmək üçün zəfər ağacı quraşdırılıb, budaq hissəsində kiçik lövhəciklər asılıb ki, hansı ki şəhidlərin adları orada həkk olunub. Xiyabanda 1-ci Qarabağ müharibəsində itkin düşən 144 şəxs haqqında məlumatların əks olunduğu belə bir abidə də ucaldılıb. Çox bərbad bir vəziyyət idi, amma indi sağ olsunlar, düzəldirlər, edirlər, hər yeri, skamikalar var. Əvvəlki vəziyyətlə indiki vəziyyət arasında çox dəyişikliyi var. Mən arzulurdum ki, olsun çox qəşə təmir ediblər, çox gözəl. Əvvəlki çox bərbad halda idi. Buranı gözəl təmir elədi, güllü çiçəkli, əsr cənnət elədi. Yenilənmə zamanı Şəhidlər xiyabanında sahəsi 80 kvadrat metr olan inzibati bina, Xocalı soyqırım abidəsi və bayraq dirəyi də quraşdırılıb. Aidə Zərgərli, Vasif Miradəmoğlu, ARB Xəbər.